Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, bu gün sizi Masazır qəsəbəsində ikinci raz marketin arxasında çox böyük 8 otaqlı evin təqdimatını edirik. Hal-hazırda evin həyəti yanı sahəsinə daxil oluruq. Gördüyünüz kimi 2 maşınlıq həyəti yanı sahəsi var, hörmətli izləyicilərimiz. Evin üz görünüşü bu cündədir, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi çox gözəl və keyfiyyətli tikillərdən biridir. Ay, yəni, pəncərə kanalları və evin küncləri ağlay daşlarla işlənilib, üzü isə e, bahalı rəng seçimlərindən istifadə olunaraq rəngləndirilib. Dəyərli izləyicilərimiz, ev ünvanlıqda kupçadır, ipotekiyə yararlıdır gördüyünüz kimi bu ev 8 otaqdan ibarətdir. Evin otaq sayı çoxdur və çox geniş otaqları var. Evin kvadrat sahəsi çox böyükdür, dəyərli izləyicilərimiz. Heyət yanı sahəsində Ünəsiz kimi dekorativ gül ağac, gül və ağaclardan istifadə olunub. Heyətin işıqlanması da güvə var. Hal-hazırda e, üzürlü səbəblərdən yandıra bilmədim. İçə daxil olaq evin istiqdamatına. Evə daxil olduqda belə bir dəhliz qarşılayır. Sağ tərəfdə garderob üçün yer saxlanılıb dəyərlizləcilərimiz və çox geniş dəhlizi var. Otaqlara bölücü hamısı dəhliz vasitəsindədir. Bura evin mətbəxidir. Otaqların nə qədər geniş olduğunu özünüz şahid olursunuz. Mətbəx döşəməsi taxta poldur, mərtəbə alası monolit betondur. Bura isə evin qonaq otağıdır, dəyərliz izləcilərimiz. Qonaq otağının genişliyinə baxın. Qonaq otağının genişliyi pəncərlərin sayından bilinir. 3 pəncərə açılır qonaq otağına. Üstündə qarşı açıq və işıqlıdır, dəyərliz izləcilərimiz. Keçək digər otaqların təqdimatına. 1-ci mərtəbədə 3 otaq yerləşir. Bura digər yataq otağı üçün nəzərdə tutulur. Çox geniş ölçülərə məxsusdur, dəyərli izləyicilərimiz. 2-ci mərtəbəyə qalxan piləkənlər, beton piləkənlərdir, üzü də taxtadan işlənilib, meşə materialdır, dəyərli izləyicilərimiz. Bura isə digər 1-ci mərtəbədə olan yataq otağı. 1-ci mərtəbədə 3 otaq yerləşir, 2 yataq otağı, 1 qonaq otağı və sanitar və sanzerqu ayrı-ayrılıqda yerləşir. Bura sanitar qoxxağıdır. Evdə son tamamlanma işləri yekunlaşır. Bura isə salon zəlzələsizdir. Siz salonun nə qədər geniş olduğunu özünüz şahid olursunuz. Bu hissədə duş kabini üçün yer ayrılıb. Çox geniş hamam otağı var. Və qalxaq ikinci mərtəbənin təqdimatına. Yenə də xatırladım ki, ev bu Münihdə 8 otaqdan ibarətdir. Yenə yerində xatırladım ki, masa zırda İkinci araz marketin arxasında. İkinci mərtəbəndə də dəhlizinin nə qədər geniş olduğunu yenə də şahid olursunuz. İkinci mərtəbədə 1 2 3 4 5 yataq otağı. İkinci mərtəbədə 5 yataq otağı, birinci mərtəbədə 1 bir, qonaq otağı, 2 yataq otağı. Ümumilikdə 8 otaqdan ibarətdir. Bir də geniş mətbəxi var. Və burada ikinci mərtəbədə olan yenə də geniş yataq otağı bütün kommunal xətlər çəkilib, tam hazır şəkildədir. Və digər yataq otağı. Evin geniş olmağını özünüz şahid olursunuz. Bütün otaqlar da çox geniş ölçülərdədir. Bura ikinci mərtəbədə olan üçüncü yataq otağı. Bütün pəncərlərin qarşısında açıqdır. Bura dördüncü yataq otağı. Persalıq adı təmir olunub. İkinci mərtəbədə də yenə də sanuzel və sanitari qovşağı ayrı-ayrıdadır. Yenə də birinci mərtəbədə olduğu kimi, sanuzel geniş ölçüdədir, burada da duş kabini üçün yer ayrılıb. İkinci mərtəbədə olan 5-ci yataq otağı. Hörmətli izləyicilərimiz, bu ev sahibi tərəfindən 128.000 manata təklif olunur. Təbii ki, real müştərilərə qiymətdə endirim də olacaq. Ərazi tam yaşayışlı, bura eyvan hissəsi gördünüz kimi. Həyat evet, yanı sahəsində bu cürdür. Ətraf da tam yaşayışlıdır. İpotekiyə yararlıdır, müxtəçcildə də satılır. Qiymət 128.000 manat. Real müştərilərə qiymətdə endirim də olunacaq. Kanalıma abunə olub videonu bəyənməyi unutmayın ki, ilk öncə belə gözəl evlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirik.